paragraf 13. Kompüter qrafikası. Eee bu mövzu önəmli və biraz da geniş bir mövzudur. Həmsinin bəzi digər mövzularla da bağlıdır. Bunu ilə birazdan deyəcəm onsuz da. Deməli başlayırıq ilk öncə nəzəri anlayışlardan. Kompüter qrafikasının növlərini 2 formada, 2 yanaşma ilə kateqoriyalara ayırırlar. Birinci bölgü obyektlərin yaradılma texnologiyası baxımından olan bölgüdür. İkinci bölgü isə yaradılan obyektin görünüşü baxımından olan bölgüdür. Birinci bölgüə aiddir raster qrafikası, vektor qrafikası və fraktal qrafika. İkinci bölgüə aiddir 2 ölçülü qrafika və 3 ölçülü qrafika. Bu ikinci çox sadədir də, yəqin ki, burada bir izaha ehtiyac yoxdur. Məsələn, Photoshopda yaratdığınız təsvirlər 2 ölçülüdür, o 2D və ya Paint proqramı 2D-yə aiddir ə SketchUp proqramında tutaq ki, yaratdığımız obyektlər üç ölçülüdür. O da 3D qrafikaya aiddir. Qaytdıq bura, raster, vektor və fraktal. Normalda bunlar haqqında da təməl məlumatlarımız var proqram təminatı mövsümündə. Raster qrafikasında obyektlər misal, piksellərdən ibarət olur. Vektor qrafikasında obyektlər xətlər toplusu şəklində olur. Fraktal qrafika biraz daha fərqlidir. Fraktal qrafikada düsturlar yazılır. Mə sizə yazdığınız düsturlara uyğun olaraq proqram özü hər hansı bir fiquru yaradır. Bax bu 3 dənə təməl fərqi bilməlisiz, tam şəkildə başa düşməlisiz. İndi bu danışdıqlarımın aydın olması üçün bəzi nümunələr göstərim. İlk öncə Sadə proqram olan Windowsun standart proqramı bunu bilirsiniz, Paint proqramına keçid elirəm və bu proqramda məsələn hər hansı bir fiqur çəkək. Tutaq ki belə bir fiqur yaratdım. Hətta içini də rəngləyək bu şəkildə. Və indi keçirik belə bir məsələyə onun miqyasını da biraz aşağıdan artırıram. Və view-da tor xətləri var. Bax, miqyası burdan biraz da artırmağa davam eləsəm, onu da biraz ortaya gətirəm. Siz burada obyektin piksellərdən ibarət olduğunu rahat bir formada görə bilirsiz. Bax belə. Bütün raster qrafikasına aid olan obyektlərdə bütün fiqurlar, təsvirlər, hər şey ayrı-ayrı nöqtələr çoxluğudur. Yəni piksellərdən ibarətdir. Bu onsuz da bildiyimiz bir şey idi. İndi keçirik növbəti mərhələyə. Vektor qrafikası. Vektor qrafikasında vəziyyət biraz fərqlidir. Vektor qrafikasında obyektlər hansısa həndəsi fiqurlardan, məsələn, xətlərdən, ovallardan, düzbucaqlardan, belə müxtəlif həndəsi fiqurlardan ibarət olur. Və indi biraz əvvəl Paint-də şəkli böyüttüm və siz pikselləşməni gördüz. Raster qrafikasının belə bir mənfi xüsusiyyəti var ki, raster qrafikasında yaradılmış obyektləri biraz e, böydəndən sonra onların keyfiyyəti itir, yəni orada pikselləri görə bilirsiz. Ancaq vektor qrafikası bu baxımdan daha üstündür, belə ki burada böyütmə zamanı pikselləşmə baş vermir. Obyektlər nədənsə hansısa bir həndəsi fiqurlardan ibarət olur. İndi geldik bura. Burada 2 dənə təsvir görürsüz. Belə ilk baxışda ikisi də kifayət qədər keyfiyyətli görünür. Bunlardan biri, bilmirəm hansıdır, biri vektordur, biri də rastırdır. Yoxlamaq üçün nəngiyəcəm. Sol tərəfdəki fiquru seçirəm və bunun belə gözünə doğru yaxınlaşacağam. Baxın, hal-hazırda kifayət qədər miqyasını artırmışam və dümdüz xətlər görürsüz. Heç bir pikselləşmə yoxdur, bəli. Bu vektordur. Burda obyektlər bax bu oval bir obyektdir bu arxadakı oval başqa bir obyektdir bu ağ rəngdə oval başqa bir obyektdir yəni piksel yoxdur burada hər bir hissə bir daha ayrıcə müstəqil obyektdir və onun tərkib hissəsi yoxdur deyə bölgünə görə bilmirsiz indi keçirəm sağ tərəfdəki obyektə və bunun da elə eyni cür gözünə doğru yaxınlaşacağam artıq burada toran bir görüntəməlä gəldi və pikselləşmə baş verir biraz da artırsaq artıq rənglər bir-birindən qarışır piksellər və sair Buradan görə bilirsiz. Bax bu da artıq raster qrafikasına aid olan bir obyektdir. Uların ikisinin də fərqini belə yada saxlayırsınız. Bəs fraktal? İndi baxın, vektor qrafikasında, tutaq ki, burdan bir dənə fiquru götürürəm və bir dənə yəni, düzbucaqlı çəkirəm. Bu düzbucaqlı vasitəsi ilə, burdakı ovallar vasitəsi ilə hansı obyektləri yarada bilirsiz? Və bayaq dediyim kimi, baxın, bu obyektin gözünə doğru belə yaxınlaşaq. Normalda burada obyekt ancaq fiqurlardan ibarətdir. Bu oval, arxasındakı oval, arxada ağ rəngdə oval. Yuxarıda baxın, adicə bunun qaşı belə ovaldır. Sadəcə o arasını, burasını tutub çəkib formasını dəyişmişəm. Bunu yaratmaqdan ötrü. Və bu, yəni konkret olaraq ayrı-ayrı hissələrdən ibarətdir. Ayrı-ayrı hissələrdən ibarətdir. Ə amma bunu biz özümüz çəkirik. Burdakı müxtəlif obyektləri götürürük və bunlarla çəkirik. Qələm və s. var burada çəkməkdən ötürü istifadə eləyə biləcəyiniz belə sərbəst xətlər və sahi çəkə bilərsiniz. Nə isə çox işimiz yoxdur ondan. Bir də var fraktal. Bax, birinci fraktala keçməmişdən əvvəl rasterla vektorla bağlı nəsə ə, qaranlıq qalan bir şey varsa, bunu deyin əvvəlcə. Kimsə nəsə soruşmaq istəyirsə. Hər şey aydındır burda. İndi fraktal. Deməli, vektor qrafikasında hər şeyi biz özümüz çəkirik. Amma fraktal qrafikada Siz hər hansı bir düstur yazırsınız və həmin düstura uyğun e, proqram özü fiquru qurur. Bunu da mən sizə GeoGebra proqramında göstərəcəm. Proqramın nə olduğu və s. lazım deyil, sadəcə istəyirəm ki, fraktalın nə olduğunu, mahiyyətini, məntiqini görəsiz. Bax bu tip proqramlarda xüsusi bir giriş bölməsi olur, düsturları və s. yazasınız deyə. Və həmin düsturları yazırsınız, e, məsələn, f x bərabərdir sinus x yazıram və avtomatik özü sinus x-in qrafikini qurur. Bax belə bir şeydir. Yəni proqramın funksiyası budur. Vektor ilə fraktalın fərqini bilməlisiniz. Yəni burada mən fiquru çəkmədim. Amma vektorda fiquru özüm çəkirəm. Mausla hansı bir fiquru uzadı götürürəm, çəkirəm. Burada sadəcə düstur klavyaturadan nəsə yazıram. Bir dənə bir şey yoxlayacağam, tam bilmirəm ə yazılış qaydası tam yaddımda deyil. x ə, kvadratı + y kvadratı = 25 və ya 16 eləyək, il çox kənara çıxmasın. Bax belə bir şey. Bu da çevrənin düsturuydu, tənliyi idi. və avtomatik olaraq mənim yazdığım əsasən özü çevrəni çəkdi. Təbii ki, bundan işləmək üçün ötürü bir çox düsturlar, nəyi necə yazmaq lazımdır və s. bir çox şey bilməlisiniz. Məni bildiyim sadə şeylərdən sizə göstərdim. Hə. İndi 3 dənə: raster, vektor, fraktal. Bunlarla bağlı kimsə nəsə soruşmaq istəyirsə, bax bu göstərdiklərimi yadda saxlayın vizualları. Hər şey aydındır? Müəllim, kitablarda verilən ki, fraktal özünə bənzər fiqurlardan təşkil olunub. Bunu necə izah edə bilərirəm? Ancaq özüm Məsələn, üçbucaqdursa, fraktalda o üçbucaq ancaq üçbucaqlardan təşkil olunur. Kvadratdsa kvadratlardan, yəni özü. Hə, o, başqa... o o obsizlərdir, bəzəklər, dekorlar yaratmaq üçün istifadə olunan bir şeydir. Hə, çünki belə çıxıb qarşıma tam yəni mən əsməmişəm onu. Hə, o e, dekorlar yaradırlar, üçbucaqlar, nə bilim, nə fraktallar yaradırlar. Fraktallar deyəndə eyni fiqurları təşərr təşər, təşərr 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 yerləşdirməklə hansısa bir ə e, obyektin hansısa bir Məsələn, xalça toxumaq və sair, xalçaların zaman üstünə əcayib simvollar olur. O tip bir dekor dekorasiya nəsə yaratmaq daha çox bu sahədə istifadə olunur. Ona görə də deyirlər. Amma o biraz çox da məntiqli bir şey deyil, yəni. Özünə bənzərlik belə terminlər istifadə edirlər, amma nə bilim. Yəni işin praktikası budur, göstərdiyimin praktiki tərəfi. Amma tutaq ki, bunu e, belə balacalaşdıra, balacalaşdıra. Normalda burada yazdığım bir düstur var da. Bunu belə bir şey edə bilərsiz. Bir, məsələn, sıfır fraktal bir fiqur göstərmək xatirinə yazıram bunu. X kvadratı üstəgəl y kvadratı bərabərdir 15. Belə bir şey. Aşağıdan bir dənə də yazıram, bərabərdir 14. Bir dənə də yazıram, bərabərdir 13. Bir dənə də yazıram, bərabərdir 12. Bax Belə eyni fiqurlardan təkrər-təkrər, təkrər-təkrər, təkrər-təkrər nəsə bir formada dekor yaratmaq. Bununla alınan fiqurların özlərinə də fraktal fiqurlar deyillər. Normalda mən bunun mərkəzini də sağa-sola düzstürləri fərqli yazmana sürüşdürə bilərdim. Bu həm belə getdikcə balacalaşardı, həm də içəcə yığılardı. O formada da bir əməliyyat aparmaq olardı. Və bunu üçbucaqlar və digər fiqurlarla da icra etmək mümkün olur. Fraktallar fiqr olaraq belə deyillər aydınım. Çox sağ ol. Başqa sualı olan? Onda bunu, bunu bağlayırıq. Bunu da bağlayırıq. E, bu faylı sırf bu dərsdə istifadə üçün. Nəzər etmişəm? Hə. Bunun pəncərəsi biraz fərqlidir seyv edəmədən bağla deyir. 2 ölçülü və 3 ölçülü bəsittir. Bunu bayaq dedim onsuz da. Bunun üstündən keçirəm və gəlirik bura. Raster qrafikası. Raster qrafikasında ekranda gördüyük piksellər yaradır və bu piksellər eyni ölçüyə malik olur. Nə demək istəyir? Bayaq Paint-ə baxmışdıq, hey. Məsəl üçün hər bir piksel belədirsə, tutaq ki, hər tərəfi 2 mm və ya 1 mm-dir məsəl üçün, bütün təsviri təşkil edən piksellərin ölçüləri eynidir. A, bu arada pikselin bir ölçüsü yox da. Piksel böyük də ola bilər, kiçik də ola bilər. Və müasir texnologiya ilə yaradılan təsvirlərdə piksellər Yəni gözlə ilə görləsə qədər böyük ölçə malik olmurlar. Yəni artıq çox daha kiçik ölçülərə malik olurlar, amma pikselin eni, uzunluğu neçə santimetr olmalıdır, neçə millimetr olmalıdır, belə bir şey yoxdur. Pikselin konkret ölçüsü olmur. Yəni nə qədər kiçik olsa, təsvir o qədər keyfiyyətli danacaq. Kompüterdə piksellər vasitəsilə yaradılan və piksellərə uyğun bitlər şəklində yaddaşda saxlanılan görüntülər rastr qrafikası adlanır. Yəni xatırlayırsınız, təsvirin eni uzunluğunu bir-birinə vururduq, sonra rəng çalarına görə hər piksel yaddaşına qədər yer tuturdu, ona vururduq. Yə onun bir növ e, tərifidir deyə bilərik. Kompüterdə piksellər vasitəsilə yaradılan və piksellərə uyğun bitlər şəklində hər bir piksel müəyyən qədər yaddaşda müəyyən bir bit 16 bit, 8 bit yaddaşda yer tuturdu. Onu demək istəyir. Raster qrafikasının üstünlüyü mürəkkəb dəyək və real görüntüləri yaratmaq, onlarla işləmək imkanının olmasıdır. Ə e, burda məsələn nədir? Vektor qrafikasında siz axı hansısa bir həndəs fiqurlar, oval, düzbucaqlər və s. götürürsüz və onlarla işləyirsiniz. Ovalı, düzbucaqlanı müəyyən qədər əyib bükmək olur, amma tam real bir insan təsviri yaratmaq e, çox çətindir, demək olar ki, mümkünsüz kimi bir şeydir və ya həddən artıq çox vaxt sərf edəməyənsiz. E, Raster qrafikasının mənfi cəhəti böyüldükdə təsvirin körlanması, biraz əvvəl yoxladığımız pikselləşmə oldu. Yüksək dəqiqlikli, yüksək keyfiyyətli təsvirlərin yaddaşda çox yer tutmasıdır siz pikselləri çox kiçikələsəz bu zaman piksellərin sayı çox olur. Və piksellərin sayı da çoxdur, rəngarənglik də çox olarsa, həmin təsvir artıq yaddaşda çox böyük yer tutur. Raster qrafikasına, raster tipli qrafika redaktorları, Photoshop, Paint, Paint.net, Corel Painter və s. Burada müxtəlif nümunələr var, artıq bu adlarda yadda saxlamaq qalır özümüzə. Hə, ora da. Təsvirinə olur olsun vektorda olsa, rasterdə olsa nə olur olsun, ekran monitor özü piksellərdən ibarətdir axı. Monitor həmişə sizə təsviri piksellərləndən göstərir. Yəni arxa plandakı görüntü vektorda olsa, rasterdə olsa, monitorun bir nə texnologiyası var, piksel texnologiyası. Sadəcə siz monitoru böyütmürsüz axı, ona görə monitordakı pikselləri görə bilməzsiniz. Arxa plandakı təsvir nə olursa olsun. Və burada e, raster qrafikasında təsvirin böyüdülməsi zamanı pikselləşməni göstərən Nümunələr görürsüz. Adi halda baxanda normal bir təsvirdir, ancaq tutaq ki, müəyyən bir hissəsini seçib böyüdürsüz və belə bir şey alınır. Bun dedir. İ digər nümunədə gül nümunəsidir. Və davam edirik. İndi gəldik vektor qrafikasına. Vektor qrafikasında obyektlər, xətlər toplusu kimi yaradılır. Bu xətlər riyazi düsturlarla əldə edilir və yaddaşda az yer tutur. İndi bunu çox qarışdırırlar. Bu xətlər riyazi düsturlarla əldə edilir. Siz CorelDraw-da və ya biraz əvvəl SketchUp proqramı idi, o da vektordur. Bir dənə götürüb xətt çəkirsizsə, xətti siz özünüz çəkirsiz. Amma yaddaşda bu xətt düsturla yaradılır. Yəni CorelDraw yaddaşa bir dənə düstur atır, sizin xəttinizə uyğun y = kx + b-nin parametrlərini dəyişdirir və bu xətti bir dənə düstur kimi yaddaşa saxlayır. Və, e, bu nə deməkdir? Və bu xətt uzun da olsa, qısa da olsa eyni qədər yaddaşda yer tutur. Çünki yaddaşda dayanan düsturdur. Bizə göstərilən isə xəttdir. Bunu ASCII ilə də müqayisə eləyə bilərsiniz. Məsələn, böyük A hərfi də, kiçik A hərfi də nöqtədə ASCII sistemində 1 baytdır. Çünki hamısının qarşılığı 8 dən 01-dir. Və vektorda da bax bu xəttdə, bu xəttdə, bu xəttdə hamısı y = kx + b-nin düsturu ilə yada saxlanılır. k, b dəyişmən şərtilənm təbii ki, və yəni bu bunun uzun və ya qısa olması yaddaşa təsir eləmir. Eyni zür nöqtə çox balaca görsən bizə görünəndə, böyəyə isə ona görə çox böyükdür. Amma ACG-dən söhbət gedəndə artıq həmişə deyirik ki, onlar yaddaşda bir bayt yer tuturlar. Eyni məntiqlə yadda saxlaya bilərsiz. Və yenə deyirəm, fraktalda biz düsturu yazırıq və obyekti proqram özü qurur. Vektor qrafikasında obyekti biz qururuq, amma bizim qurduğumuz obyekta uyğun düsturu proqram özü formalaşdırır. Beynində Vektor qrafikasının üstünlükləri yaddaşda az yer tutdur. Əslində bu yanaşma düzgün deyil, sadəcə bütün kitablarda belə yazırlar. Vektor qrafikası yaddaşda az yer tutdur. Yəni testdə düşmə baxımından bunu belə yadda saxlayın. Böyüklükdə keyfiyyət itkisi olmur, bunu gördük. Yaddaşda az yer tutur niyə görə düzgün deyil? Çünki bunu siz necə müqayisə edirlər? Raster qrafikasında çox keyfiyyətli təs təsvir ilə vektor qrafikasındakı adi bir təsviri müqayisə edirlər. Yəni raster qrafikasında da təsvir keyfiyyətsiz olsa, yaddaşda az yer tutacaq onsuz da. Ona görə burada yaddaşda az yer tutur kimi bir yanaşma düzgün deyil. Sadəcə orta məktəb kitablarında da var, dinin kitabında da var, ali məktəb kitablarında da var. Bu ona görə mən də məcburam testdə düşərdiyə vermişəm. Vektor qrafikasının mənfi tərəfləri real görüntülər almaq olmur. Bayaq demişdim. Məsələn bir adam şəklini çəkmək istəyirsənsə bu Photoshop burada daha əlverişlidir. Buna görə də fotoqrafiya rəssimlərinin yaradılması üçün hər verişdə deyil. Məsələn, fotoqraf hər hansı bir şəkil çəkib və şəkllərə müəyyən bir effektlər vermək istəyir. Məsələn, Photoshopdu, Lightroomdu, belə proqramlarla işləyir bu zaman. E, CorelDraw və ya Adobe Illustrator və yəni suchin proqramnalardan istifadə eləyəcək. Və vektor qrafik redaktorlar CorelDraw, Adobe Illustrator, Freehand, Adobe Flash, Inkscape, Kancel və s. Bunlar artıq müxtelif tip vektor proqramlara aiddir. Vektor qrafik və dəftərlərə aiddir. Burdan nəsə sual olan? Yəni bunların uzantısı eynidir ya da fərqli, belə bir şey var, belə bir ifadəyə anlayış, yəni rasterda, vektorda çəkilmiş şəklənin uzantısı yaddaşda saxlanır. Yox, yox, yox. Burada görürsüz CorelDraw, Adobe Illustrator. Hə, proqramın adına uyğun. Bəli, bəli. Bəli, aytdım özüm üçün, yəni maraqlıdır, ona göz xurmuşdur. Ha. Hə, ə burda da məsələn bəzi proqramların uzantıları bir-biri tərəfindən təstik, dəstəklənir. Bəzilərinin uzantıları. Də normalda bir də bu fayla baxın. Bunun üzərinə bir də sağ düymə vururam və properties deyirəm, xüsusiyyətlər. Bax bu SVG də uzantısı. Və Inkscape proqramı idi. Bayaq sizə göstərdiyim idi. Hansə ki e, F hərfinin gözünə yaxınlaşdırdığı həmin şeydir. Inscape vektor qrafik proqramında hər proqramda çəkilən şəkillərin hamısı həmin o SVG olacaq da onun da uzantısı. E, onu biraz o formada demək istemirəm çünki yaddaşa verəndə bu Worddə var hey save eləyəndə seçimlər dəyişdirilirsiniz. Bəli, hə, aşağısında. Orda hə. elə bilərsiz. Bax bir dənə belə bir nümunə göstərim sizə. Və burada gördükləriniz e, kitabların üz qabıqlarıdır. Mən bunu CorelDraw da hazırlayıram. CorelDraw formatında əgər yadda saxlasam, bax burada CorelDraw formatındadır. CorelDraw formatında yadda saxlasam CDR də uzantı. Amma onu export eləməyə olur. Məsəl üçün bunlar PNG-dir. PNG formatındadır və ya JPEG eləyə bilərsiniz. Yəni o biraz sizin özünüzdən asılıdır. Ona görə bəs burada verilənlər nədir desəz, özünüz standart. Yəni CorelDraw formatı. Adobe Illustrator formatı özünə standartlarıdır olar. Amma həmişə mütləq belə olmalıdı, save eləyəndə bu format olmalıdı, yox. Dəyişdirə bilirsiz. O sizin özünüzdən bir növ asılıdır. Başqa bir sual? Təsvirlərin ekranda əks olunması. İxtiyari qrafiki informasiya ekranda piksellər vasitəsilə əks ettirilir. Edib. təsvirin görünüşü sizəncə isə piksellərin sayından asılıdır. Ekrandakı piksellərin yox, təsvirin özündəki piksellərin sayından asılıdır və istifadə edilən rəng sistemindən asılıdır. Bunu əslində biz bilirik də. Ki, təsvirin ölçüləri necə idi? Ölçülərin bir-birinə vururduq, bunu buna vururduq, sonra rəng çalarları nə qədərdirsə, onu da 2-nin qüvvət şəklində göstərib həmin qüvvətli olan ədədə vururduq. Yəni təsvirin əslində ölçüsünə təsir edən 3-cü parametr var. Hündürlüyündəki piksel sayı ənindəki piksel sayı bunu təsvirin ölçüləri də deyə bilərsiz. Ölçüləri hündürlüyü və eni. Bir də istifadə olunan rəng sistemi. Eee, burada rəng dərinliyi, bit dərinliyi və s. ilə barədə əvvəlki dərslərdə informasiya ölçü vahidlərini danışmışıq. Hər bir pikselin yaddaşda tutduğu yerdir rəng dərinliyi. Eee, məsəl üçün 256 rəngli sistemdən istifadə olunursa, hər bir piksel yaddaşda 8 bit yer tutur. Bu da sadəcə əvvəlki mövzuların təkrarıdır. Buradan da keçirib, hə bir dəfə bu hissəyə, bir dəfə də yenə vurğulamaq istəyirəm. İxtiyari qrafik informasiya ekranda piksellər vasitəsilə göstərilir. Amma təsvirin keyfiyyəti və ya yaddaşda tutduğu yer ekranda aslı olan bir şey deyil də, o təsvirin özünə aiddir. Və raster də, vektor da nədirsə, nə olursa olsun, hamısını monitor pikselləri işıqlandırmaqla göstərir. Bu da ağışığın rənglərə ayrılması prosesidir. Ə əgər xatırlayırsınızsa, biz ham informasiya ölçü vahidləri mövzusunu keçəndə, həm də HTML-də e, RGB haqqında danışmışdıq. RGB rəng kodları, RGB sistemində hər piksel standartda 24 bit yer tutur, informasiya ölçü vahidlərində HTML mövzusunda. İndi istəyirəm ki, bunu biraz təmələ, təməldən başlayıq, əlaq incəliyək. Deməli, bu Bilmirəm, orta məktəblərdə və ya universitetlərdə, bəlkə görmüsüz, e, laboratoriyalarda eləyirlər. Adi ağ bir işığı hər hansı çox üzlü bir həndəsi fiqurdan, şüşədən olan, həndəsi fiqurdan keçirirlər. İşıq bunun içindən keçəndə sınır və spektrlərə, müxtəlif rəngsalarına ayrılır. Əslində bunun təbiətdə də qarşılığını görürük, göy qurşağı. Hava ürə sıx vəhdətli olanda təxminən buna oxşayan bir ortam, yəni işıq suda da sınır axı ə işıq sındıra biləcək bir şərait yaranır və ona görə də göy qurşağı ayrılır. Normalda bizim dediyimiz ağ işıq deyirəm, günəşdən gələn adi işıq. O ağ işığın günəşdən gələn adi təbii işığın tərkibində təbiətin görə biləcəyimiz bütün rənglər var. Sadəcə onu hər işığın dalğa boyu fərqlidir müxtəlif formada sınırlar. Ona görə də o hələ sənəds fiqurdan keçəndə, çox üzlü fiqurdan keçəndə belə spektrlər ayrılır və ya göy qurşağın yaranma prosesində Bu ağ işıq hissələrə ayrılanda ən tez, ən sürətli sılan 3 dənə rəng diqqəti cəlb edir. Red, green, blue. Qırmızı, yaşıl və mavi ya da göy rənglər. Bunlar daha tez qırılır. Normalda burada şəkildə baxasınız, rənglər qırmızı və sarı, yaşıl, göy bir-birinə qarışıq formadadır. Amma ən tez ayrılanlar ağ işığın içindən bunlardır: red, green, blue. Sonra biraz da bunu davam etdirsələr, red yenə qırmızı da parçalanır, bu da parçalanır, bu da parçalanır və göy qurşağı bir növ alınır deyək. Əslində göy qurşağında 7 rəng var deyillər, amma bizim gözümüzün seçəbildiyi də əslində daha çox rəng var orada. Və rənglərin sayı çalarlar və s. tam gözümüz ayırt eləyə bilmirdi. Rənglərin sayı da çoxdur, milyonlarla. Burada da RGB vasitəsi ilə rənglərin əldə olunması göstərilib. Yenə əvvəlki dərslərdən də bunu Birinci RGB işıq şüalarına əsaslanan bir rəng sistemidir. Yəni burada söhbət kraskadan getmir. E, yəni göy rəngdə, yaşıl rəngdə və qırmızı rəngdə işıqlar üst-üstə salınır. Zəmin rəngi gördüyünüz kimi qaradır və bunların birləşdirilməsi yolu ilə digər rənglər əldə olunur. Və əvvələ qayıdıram. Bu ağ işıq parçalananda ilk mərhələdə red, green və blue alınır. Təzədən həmin red, green və blue-nu qaytarıb üst-üstə salasaq, üçündə ortaq olan hissəsi təzədən ağ işıq alınır. Bunu da belə məntiqi olaraq yadda saxlaya bilərik. Həmçinin xatırlayırsınız, CMYK sistemi var idi. CMYK sistemi haqqında da danışmışdıq. CMYK sistemi isə çapı əsaslanır. Yəni RGB işıq şuallarının qarışdırılması, CMYK kraskanın, boyanın qarışdırılması, bu çapla bağlı bir şeydir. Və bu təsvirdə Baxın, yaşıl ilə qırmızını qarışdıranda yaşıl ilə qırmızını qarışdıranda alınır sarı, yelo. Ə, e, cüy ilə mavi ilə qırmızını qarışdıranda alınır bənövşəyi, magenta. Və yaşıl ilə göyü qarışdıranda alınır mavi, akva. Ə, e, bu sian. Firuzəyi, ha, hə? Azərbaycan dilində desəm belə deyil. Akva gedir biz elə deyirik, akva. Akva. Açık mavi, mavi deyirik, deyir, deyir. akva. Yəni informatika, alqoritm kodlayla yazdırıqla bizə, akva, açıq ha. mavi. Əla, təzə bir şey də artıq <laughs> növbəti verir. Bunun ABS var idi, nə bilim, firuzəyisi var idi, bir də tədə hə, gəlir. Yəni onu da bizə akva yazdım. Ablada da AB yazılıb, əməllə mən onu Hı. mavi deyildim, sonra gördüm abla uşaqlar çaşır, qayıtdım AB dedim. Ona görə çalışım bu ingiliscə kaşlıqlarına bizdə bir vahid termin sistemi yoxdur deyə hər ağla gənə yazır. Ona görə kitablarda ab nə gəldi yazıblar. Su firuzəyisi, su firuzəyisi də variant. Yəni. Onlar da yenə rəsmi kitablardadır. Su firuzəyisi. Yəni üçyə də qərbə bir ad yazmışdılar, amma o yadıma düşmür indi hal-hazırda. Düşməsə yaxşıdır elə. Onlar lazımlı bir şeylər değillər. Mən testləri verəndə qorxumdan məcərzə yazıram. Bir dənə problem soran budur yellow sarı. Yaxşı çonamənsə uydurmuşlar hələ ki ən azından. Belə, yəni bu CMYK-nın rənglərini K black ink-sıdır, qaradır. Bu cyan, magenta və yellow-nu RGB-dən belə əsas rəngləri qarışdırıb almaq olar. Bunu da belə bu şəkildə yada saxlaya bilərsiniz. Birazdan onsuz da kodlara keçəcəyik. Kodlar haqqında HTML-lə e danışmışdıq, xatırlayırsınız? Və gəldik bura, monitorda rənglərin əmələ gəlməsi. Ey bayaqdan deyirik yoxsuz da, monitorda rənglərin əmələ gəlməsi üçün red, green və blue bu üç təməl rəngdən istifadə olunur. Bu rənglərin müxtəlif formada qarışdırılması yolu ilə yeni rənglər alınır. Ki blue-na da bul ya da mavi və ya coy deyirlər. Orda problem yoxdur. Mavi də, göy də bizim aktiv istifadə etdiyimiz rəngləridir. E, amma o abı mavi onlar qarışıqlıq yarada bilər. Nəysə RGB sistemində əsas rəngin hər bir pikseli 8 bitlə kodlaşdırılır və adətən hər bir piksel yaddaşda 24 bit yer tutur. Burada adətən sözünün xüsusilə vurğulamaq istəyirəm. Yəni e, standart arda, halda RGB 24 bit, RGB-də hər piksel 24 bit yer tutur. E, kompüterdə bunun biraz daha fərqli formatları da, sıxışdırılmış formatlarda istifadə olunur. Belə kodlaşdırma tam rəngli kodlaşdırma adlanır. Tam rəngli Bu belə. Və burada şəkil qoymuşam, n hündürlük və bit dərinliyi. Məsələn, belə bir şeydirsə, bu RGB ola bilər və e, olmuyor deyirlər, təbii ki. Və məsəl üçün belə bir şeydirsə, deyirik ki, burada hər bir piksel yaddaşda 8 bit yer tutur və burada 256 müxtəlif rəng çalarları əldə etmək mümkündür. Ki, bu da yenə əvvəlki dərslərimizə aid olan bir xüsusiyyətdir. Hə, indi gəldik bura. E, mən bir xatırlatma eləyəcəm sizə amma HTML mövzusuna kimin adından çıxıbsa HTML mövzusuna qayıdıb təzədən buna baxarsınız. RGB-də red, green və blue. Qırmızı rəngin, yaşıl rəngin, göy rəngin alınması qaydaları. Ümid edirəm ki, hər kəsin yadındadır. Əgər qırmızını alırıqsa, burada rəng kodları bilirsiniz də, 16-lıq sayı sisteminə verilir. 0-dan 9-a, a, b, c, d, e, f və ilk 2 dənəsi qırmızını, sonraki 2 dənəsi yaşılı, sonraki 2 dənəsi də göy mavini bulunu təmsil edir. Və məsəl üçün qirini almaqdan əvvəl o bitləri sıfırlayıb qirində mümkün olan ən böyük dəyəri, yəni 16-lıq sistemdəki ən böyük iki rəqəmin ədədini veririk. Və eyni formada buralara F, buralara da 00 yazanda bulunu almış oluruq. Ümid edirəm ki, bu hamı yaddındadır. Və sonra keçirəm növbəti mərhələyə. Red green və blue. Burada bir dənə ağ rəng, bizəndə qara rəngin kodunu yazacağam. Bunları təzə biraz əvvələ qaydıram. Bu ortanı göstərmişdim-mi mən sizə? Üçündə təzədən qaytarıb bir-birinə birləşdirəndə bunlar ağdan parçalanmışdılar axı, red green blue. Təzədən qaytarıb üst-üstə birləşdirəndə, üst-üstə boyanda ağ rəng alınır. Burdan da deyə bilərik ki, FF FF FF. Bu ağ rəngdir. Və işıq yoxdursa zəminin rəngi qaradır. Bunu bax burdan da belə yada saxlaya bilərsiz. Görürsüz? Burdan zəminin rəngi qaradır. Yəni bütün işıqlar və burdakı işıqların üçündə söndürərsə olsaq, onda qara rəng alınır. Yəni 0 0 0 0 0 0 bu şəkildə. Ağla qara bir-birinin əksidir. Belə də yada saxlamaq olar. Və gəldik növbət mərhələyə. CMYK-nın rəngləri. Bu axırdakı K black qara rəngin K'sıdır, onu bilirsiniz və onun kodunu onsuz da yazdım burda. O biri 3 dənəsi. Siyan, magenta və yellow. Bunları RGB-də necə yazarıq? RGB kodlarında bu rəngləri necə alarıq? Bunları da almaqdan ötürü Sarı ilə göy desən verir. Yox, yoxdur. Göy ilə qırmızı sarını verir. Bəli, normalda bu RGB-nin üstünə bir dənə CMY yazıram. Hansını alacağamsa Bax, burada yuxarıdakı hərflə baxıram. Cyan. 1-ci yalanacam da. Bunun 6-na 0, o bistərə F yazıram. Bu şəkildə. İndi bir dəqiqə qaydaq. Mənə nə lazım oldu? Green və blue. Əvvəl şəkildə qaydaq. Bax buradadır. Green və blue göylə yaşıl. Elə müqayisə eləyirsiz. Məsələn, green almaqdan ötürü, daha doğrusu magenta almaqdan ötürü, m greenin üstünə düşüb axı. Bura 0-lar yazıb obrislərdə F ilə tamamlayırıq. Beləliklə red ilə blue qarışdırdanda, yəni qırmızı ilə göyü qarışdırdanda alınır magenta və qayıdıb burdan baxa bilərsiz. Qırmızı ilə kök magenta. Və gəldim təzədən bura sarı rəngi almaq üçün sarı ən ağa düşüb. Buralara 0 yazırıq. Obrisləri də F ilə doldururuq. Yəni red və green, qırmızı və yaşıl qarışdırdanda sarı rəng alınır. Və Gəldirəm yenə əvvələ, buradan görə bilərsiniz bu şəkildə. Belə deyəndə artıq RGB-də siyan, magenta və yellow bu rəngləri aldıq. Biz HTML-də saytın saytlar hansı bir məsələn hərflərin simvollarının rəngini dəyişmə ilə bağlı danışmışdıq da. Məsəl üçün istəyirsiniz ki, mətn tutaq ki, magenta bənövşəyi olsun. Onda color bərabərdir FF0000 yaza bilərsiniz bu formatda və ya sar olsun və ya siyaha e, nəzət aqua-aqua-nın o rənglərindən olsun. Onda da 00fffff yazırsınız. Bu da belə. Və yuxarıdakı cədvəli mən orta məktəb kitabından götürmüşəm. Burada fikir verəsənsiz, deməli boz rəng yuxarıçılar hamsisi bizim billiklərimizdir. Məntiqən yazabildiklərimizdir. Bəzə burda narıncı, qızılı, qonur rəng var. Bilməm niyə əlavə eləyiblər buları. Bunlar məntiqlə tutmaq olmaz. Sarəzə, əzvərə yada saxlamaq olur. Bunu niyə qoymuşam? Bəzən deyirlər ki, orta məktəb məsələn mən ancaq bunları göstərim də, çünki məntiqlə yada saxlay biləcəyimiz bunlardır. Bəzən deyirlər ki, orta məktəb kitablarında 1, 2, 3, 4 nömrə əlavəsi verilib. Onlar düşə bilər. Yəni mənə məntiksiz gəlir onun düşməsi, amma yenə də hər ehtimala qarşında oların olması deyə cədvəli qoymuşam ki, sizdə olsun. Bu da belə. Burdan nəsə kiminsə sualı var, seçsəm. Işte. Sual yoxdur. El istəmirə bir dənə qayıdıb baxarsınız. Bu rəng kodlarını bir dənə özünüz üçün yazarsınız, burası əhəmilidir. Və bir də say sistemləri, 16-lıq, 2-lik, 2-lik, 16-lıq çexsdlərə diqqət eləyirsiz. E, niyə görə? Məsələn belə bir şey fikirləşin. Deyir ki, magenta üçün e, mavi rəngin dəyərini ikilikdə göstər. Magenta kodunda FF0000 mavi rəngin dəyəri bax axırıncı 2 nəsi mavinin dəyəridir də. O FF-dir. Bunu göstər ikilik sistemində. 16-dan 2-yə keçmə qaydası. Məsələn burada artıq RGB rəng kodları 16-lıqdadır. Onu ikilikdə də kompüterin yaddaşında ikilikdə saxlanılır. Ona görə bu tip suallar qarşımıza çıxa bilər. Ehtiyatlı olmaq lazımdır. Yəni həm HTML hələ ki bura qədər baxdığımız hissələr, həm HTML-lərin rəng kodları ilə bağlı keçdiyimiz hissə, ki, təzədən dedim onsuz da, bir də sayı sistemlərində 16-lıq ikili arasındakı hissə bizə lazım ola bilər. 16-lıq və onluq da eyni formada. Hə. Çap zamanı rənglərin əldə edilməsi. Əvvəl demişdim bunu. Tap zamanı rənglərin alınması üçün ən çox əsasən CMYK sistemindən istifadə edilir. Məsələn, printerlərə baxasınız, bir çox printerlərin belə yanında bankalar olur. 4 dənə bank olur adətən. Bəzən bu rənglərin bəzən açığı çündüd olur və o bankaların üstündə bu hərfləri elə CMYK görürsüz. Və bunların e, kraskaları bu tərəfdə, kraskaları əlavə edirsiniz. Rəngli printer istifadə edirsiniz. Budur. Və ya printerlərin kartricilə olan printerlərin rəngli variantları var. Eyni şey olar üçün də keçərlidir. Deməli, CMYK sistemində siyan, magenta, ha burada yazmışam, baxın bənövşəyi, çəhrayı, sürğəc çəy. Yəqin ki bu adları deyirdiniz. Yellow və black. Bu rənglərdən istifadə olunur. Siyan, magenta, yellow tamam lazer rəngləri adlanılır. Niyə tamam lazer rənglər? Bu 3 dənəsi məyam dozada bir-birinə qarışdırmaqla digər rəngləri əldə etmək olur. Bir dənə qara rəngi bunları qarışdırıb keyfiyyətli qara rəng əldə etmək olmurdu. Bu CMYK sistemi əslində əvvəl belə idi. CMY 3 rəngdən ibarət idi. Sonra vaxtlarca qara rəng burada keyfiyyətli qara rəng almaq olmur. Sonra ondan sonra dedilər ki, qara kraskanı ayrıca bu sistemə əlavə eləyək. Yəni qara kraska qara rəng almaq üçün sıfırdan istifadə olunsun və beləliklə bu sistem CMYK olaraq təkmilləşdirilib, yeni formaya gəldi, çıxdı. Cyan, magenta, yellow, siyah tamamlayıcı rəngləri bir-birini tamamlayır. Müəyyən dozada onları qarışdırır printer kraskanı və digər rəngləri də əldə edə bilər. İndi belə bir şey, baxın, hal-hazırda e, burada müxtəlif rənglər görürsüz. Bu rəngləri monitor bizə RGB sistemi ilə göstərir. Amma mən bu slaydı təqdimata çap eləyəsə olsam, rəngli printerləndə çapda artıq CMYK sistem sistemi işləyəcək. CMYK sistemi və RGB rəngləri CMYK formatına çevriləcək kompüterin beynində və kraska qarışdırılmaq yolu ilə müxtəlif nəklər əldə olunacaq. Burdan sual olan, bu təsviri də xüsusi ilə qoymuşam ki, yadınızda qalsın. Monitorda rənglərin əldə olunması RGB və printerdə CMYK. Sual yoxdursa, davam edirəm. Kompyuter qrafikasının istifadə sahələri. Burdan otraq biraz daha nəzəri olacaq hələlik. E, kompyuter qrafikasıdan harda istifadə olunur? Elmi qrafika hansı sahələrdə istifadə olunur? Elmi qrafika, işçilər qrafika, konstruktor qrafika, obrazların tanınması, təsvir, incəsənət, virtual reallıq. Bu sahələrdə kompyuter qrafikasından istifadə olunur. Elmi qrafika elmi tətbiq obyektlərinin vizuallaşdırılması. Məsələn, təkcə günəş sistemində planetlərin günəş ətrafında hərəkəti və sair belə şeyləri modelləsmək üçün müxtəlif proqramlardan istifadə olunur. İş qızar qrafika, hesablamalar, statistik məlumatların hazırlanması üçün. Bir çox hallarda məlumatları diaqramlar vasitəsilə ə, təqdim edirlər, qalxmaları, enmələri, dəyişiklikləri göstərmək üçün. Bax, artıq bu iş qızar qrafikaya aiddir. Konstruktor qrafika mühəndis konstruktorlar tərəfindən istifadə edilir. 2D və 3D obyektlərin kompüterdə yaradılması üçündir obrazların tanınması. Şəklinə əsasən insanları tanımaq e, e, telefonlarımızda var hey üz tanıma sistemi. Kilidlərdən çıxartmaq dən ötürü. Ön kameranı üzünüzə üst tərəf dursunuz, sizi tanıyır. Odur. Təsviri incəsənət. Müasir rəssamlar Photoshop kimi proqramlardan istifadə edib şəkil çəkir. Yəni təsviri incəsənət sahəsində də kompüter qrafikası istifadə olunur. Virtual reallıq insanın e, özünü həm də başqa bir mühitdə hiss etməsini təmin edən bir kompüter qrafikasının ə 9-udur. 3D eynəkləri bilirsiniz, eşitmisiniz. Bəlkə də taxıb yox, hamısınız bilmirəm o qədərini. 3D eynəklər vasitəsilə artıq evet. ordakı görüntülər vasitəsilə özünüzü başqa bir yerdə kimi təsəvvür edə bilərsiniz. Eee, bu nəsə təhsil sistemində olan bir şeydi, 3D eynəklər. Sistemdə ya da hər hansı başqa bir yerdə var. Biz əyləncə üçün uşaq istiliv ev almışıq evdə var. Hə. Eee, <laughs> keyfiyyət nə tərdə? Orta bu mollarda var, onların keyfiyyəti yüksəkdir. Orda görmüşdü, istəmişdi, almışdı, amma aldığımızın keyfiyyəti o qədər yüksək deyil. Mhm. Yəqin ki, qiyməti ilə bağlı keyfiyyət ola bilər, hə. Elə bir, bir mexanik idi də biz aldığımız. Oradakılar mexaniki deyil. Biz biz aldığımız mexaniki idi. Hə, orada əslində tam virtual reallığın yaradılması üçün hə, oradakı... masalar, hərəkət edən e, müxtəlif konstruksiyalar da yaradıllar ki, hə. e, tam ona uyğun hərəkətlər və s. olsun. Elə o mollarda da gördüklərimizdə 3D eynəyi dəstəkləyən əlavə şeylər də olur. İstər istəməz orada keyfiyyət daha yüksək olur. Hərəkət edəndə bizi puldan salır. Çox getmək lazımdır. Python mühitində qrafik obyektlərin yaradılması. Biz normalda qrafiki obyektlərin yaradılmasını kodlar vasitəsilə, IPOqda öyrənmişik, bilirik. Sağa, sola, irəli, geri və s. kimi komandalar vasitəsilə hər hansı sənədə obyektlər, fiqurlar və s. çəkə bilirdik və eyni şey ə Python-da turtle modulu vasitəsilə, kitabxana vasitəsilə də mümkündür. Bu orta məktəb kitabında olan nisətən əldir. Mən buradan bir sual düşəcəyimi çox ehtimal etməsəm də, hər ehtimala qarşı bunu götürüb boymuşam. Məsələn, burada asan olanlar hansılardır? Color qələmin rəngidir. Up qələmi qaldır, down qələmi endir. Go to hara sə get bu là namsa var idi. Bu sirkul radiusi ərolan er çevrə çəkmək e, bu ee Artoqada istifadə etdiyimiz bir, bir şey deyil. Və right left forward irəli getmək, clear var idi, silmək, reset ilki vəziyyətə qaytmaq. Right bu adi çap yaz komandası var idi, nə isə yaz odur. Ee başqa ha hə, qələmin n onu pen size kimi də yazırlar, vidin. Qələmin n-n Hə, ola bilər, o kod da qəlbini eləyir. Bu da yenə Python ümidinə müxtəlif qrafik obyektlər yaratmaq üçün istifadə edə biləcəyimiz bəzi kodlar. Hər ehtimalla qarşı baxsa yaxşı olar, bir çox onsuz da belə tanış terminlərdir. Ona görə yəqin ki, ciddi problem çıxmaz. Mən birçəndə nümunə qoymuşdum sadə nümunələr elektron testlərin içində. Xatırlayırsınızsa. 3D qrafika 3D qrafika 3 ölçülü fəzada həcmli görüntülərin və ya videoların yaradılması üçün istifadə olunur. Yəni adi görüntülər, animasiyalar və ya videolar. 3 ölçülü modellərin yaradılması prosesi 3D modelləşdirmə adlanır. 3D qrafikanın yaradılma prosesinin mərhələləri hansılardır? Modelləşdirmə, tərtibat və animasiya və render mərhələsi. 3D modelləşdirmə burada obyektin modeli hazırlanır ilkin model hazırlanır. Amma bir çox e, yerlərdə, yəni model tək olmur. Məsələn, evin yanında tutaq ki, bir ağaç modeli qurursunuz və ya iki dənə evin yan-bayan qoyursunuz. Biri obyektin biri öndə, biri arxada və s. kölgə və s. kimi effektlər əlavə etməlisiniz. Buna tərtibat və animasiya deyirlər. Obyektlərin hərəkəti, bir-birinə görə nəzərən, bir-birinə nəzərən yerləşməsi, kölgələri və s. Və render. Çerçəkləşmə. Obyektin yekun obrazının yaradılması. Baş renderlan bağlı belə məsələn mənim gündəlik qarşıma çıxan bir e, nümunə deyim. E, Hal-hazırda ekran videosunu çəkirəm, dərsin videosunu çəkirəm və mən sizə sağollaşandan sonra birbaşa videonu sizə göndərə bilmirəm. Burada təbii ki YouTube-a qoymaq üçün də vaxtım gedir, bir də əlavə olaraq video render olunur. Render olunması nə deməkdir? Hal-hazırda Zoom proqramı ekranda davamlı şəkildə müxtəlif kadrlar, mən məsələn ekranda yazanda, nəsə bir şeyi səhifələri dəyişəndə və s. ay-ay şəkillər çəkir. Bu şəkilləri birləşdirib, əvəlcə dərslərdən bilirik. Kadrları birləşdirib video formatına gətirməli, MP4 formatına gətirməli. Bax, bunu real bir video formatına gətirməkdən ötürü müəyyən bir vaxt sərf olunur. Həmin real formata, adi video formatına gətirilmə prosesi adlanır render. Məsəl üçün sizdə elə bir e, problemimiz yoxdur. E, mən sizin dərsi bitirəndən sonra digər dərsə qədər yarım saat və belə 1 saat, yarım saat vaxtım olur və Sizin videonu və o bir dərsə qədər göndərərəm, amma digər günlərdə dərslər ard-ardadadır və mən onlara həmişə deyirəm ki, bax renderə görə çatmayacaq. Mən bütün dərslərdən sonra axırda göndərəcəm sizin dərsləri. Yəni bu render prosesi istədiyiniz fayllar ağırdısa, çox kompüteri yükləyən, həmçinin çox vaxt aparan bir prosesdir. Həm videolarda, həm üç ölçülü obyektlərin yaradılmasında və digər bir çox sahələrdə render prosesi baş verir. Və vizual olaraq göz yaddaşımızda saxlamaqdan ötürü. Bax bu sol tərəfdəki pişik obyekti bu renderdən əvvəlki variantdır. Sağ tərəfdəki isə renderdən sonrakı variantdır. Yəni soldakı kobud bir formadadır, xətlər və s. yəni bu buna baxın piksel əvəzi elə bil ki bu müstəvilərdən yaranıb da şüşə sınıqları belə fikirləşin. Bunlardan yaranıb və xətlər, sərhədlər, hər şey bilinir. İndi bunun real obyektdə çevrilməsi üçün bu e, keçidlər yumşaldılmalıdır. Yəni bunlar belə robot kimi olmamalıdır, dəmir parçası kimi olmamalıdır. Reallaşmalıdır, real bir görüntü alınmalıdır. Bax, burdan bura keçid adlanır render. Və ya burdan bura keçid adlanır render. Və ya bu biraz yaxşı görüntü deyil, amma internetdə tapdığım şəkildir. Yəni bunu tapmışam, burdan bura keçid adlanır render. Bu adam hardan gəldi, düşdü bura, onu bilmirəm. Sol tərəfdəkində yoxdur. Bu da render prosesi. Hə, buralarda nəsə bir sual yoxdur. Kompüterdə modellərin hazırlanması mərhələləri. Bu mərhələlərlə bağlı ilk öncə onu deyim sizə, bu mərhələlər sadə proseslərdə biraz daha fərqli formada ola bilər. Kompüterdə hər hansı bir modelin hazırlanması mərhələləri: təsviri informasiya modelinin qurulması, formallaşdırılmış modelin qurulması, kompüter modelinin qurulması, kompüter eksperimentinin aparılması, alınmış nəticələrin təhlil və tədqiqat modelinin təkmilləşdirilməsi olaraq mərhələlərə bölünür. Əgər Çox sadə bir iş görürsüzsə və sadə bir qurgunun dizayn eləyirsizsə, birbaşa burdan başlaya bilərsiz. Kompüterdə birbaşa modelə qura bilərsiz. Sonra qurduğunuz modeldə problem var, yoxdur, hər tərəflənə baxa bilərsiz. Sonra əldirədiyiniz nəticəni təhlil eləyib, əgər çatışmayan nələrsə varsa, onu təkminləşdirə bilərsiz. Amma böyük şirkətlərdən söhbət gedirsə, hər hansı bir model, hər hansı tutaq avtomobil modeli və sər yaradırlarsa, onlar daha dərin iş görürlər. Bağ belə bir şey bəlkə videolarda və s. qarşınıza çıxıb. Məsələn, böyük avtomobil şirkətləri, tutaq ki, Audi olsun, tutaq ki, BMW olsun, Volvo olsun və s. Bunlar heykəl təras kimi sənətçilərlə işləyirlər. Yəni ancaq kompüterdəki mütəxəssisinə yox, heykəl təras kimi sənətçilərlə işləyirlər ki, modelləri daha gözə, xoşgəlimli olsun. Və bu heykəl təraslıqda istifadə olunan gilə bənzər nəsə maddə var. Həmin maddə vasitəsilə ilkincə avtomobil heç kompüterlə əlaqəsi yoxdur aldı köhnə klassik heçəl yaratma prinsipi ilə də belə deyək. Və e, avtomobilin modelin qururlar və onun üzərində işləyirlər. Məsələn, e, tutaq ki, işıqlar necə olsa daha yaxşı görsən, hə, daha tutaq ki, e, sport tüklər demiş, sportiv bir görünüş olar vəsait. Bunları nizamlayırlar və hər şey qaydasındadırsa, ondan sonra eyni modeli köçürür, köçürür. artıq kompüter üzrə mütəxəssis kompüterə. Və daha sonra kompüter modeli üzərində baxılır, hər şey qaydasındadır yoxsa yox və ən ən son mərhələdə də təhlil aparılır, tədqiqat modeli təkmilləşdirilir, əgər problemlər varsa. Bu son mərhələ nəyə lazımdır? Avtomobilin modeli qurulub, hə, əladır, gözə xoş görünür, amma indi e, məsələ orasındadır ki, mator ora sığacaq, digər lazım olan hissələr, hər şey o kapotun altında yerləşəcək, yoxsa yox. Bəlkə gözə xoş gəlsin deyə ön tərəfi çox dar yığacam eləyiblər. Bax, sonuncu mərhələdə bu işə yarayır. Bu kompüterlərdə modellərin hazırlanmasının əsas mərhələləri idi. Hər ehtimala qarşı yadda saxlayın, şəkil orta məktəb kitabındandır. Və gəldik 3D qrafika, 3D qrafik redaktorlar. Adlara diqqət edirsiniz, bunlar qalır öz üzə. Üç ölçülü obyektlərin çapı üçün 3D printerlərdən istifadə olunur. Bu iste printerlər çox məşhurdur da, bunları bilirsiniz, bu sistemlə bərabər məktəblərə də paylanıldı, göndərildi. Hər hansı bir 3D obyekt yaradılır və həmin obyekt 3D printer vasitəsi ilə çap olunur. İstifadə edənləriniz var? Bu səhvlənmirsə? Bəli, Tinkercad-da olur. Bəli, Tinkercad-da yaradıb uşaqlar. Tinkercad-da yaradırsınız, bəli. Bu xammalda plastik filament, hə? Düz deyirəm adını. Qələm plastır formasındadır, amma mayedidir deyəsən. Nəsə tökəndə maye kimi tökür. Əridir. Ona görə. Hə, əridir. O qələm çox qəribə bir şeydi nəsə. Hı vadə dəvar şədri. Təzə gəniv düzdür ki, üç dəfə çap eləmişik. Hələ tam yəni mələməsəməmişik heç onu özümüz. Hə, mən yenə bir praktikadan sonra qaydasına düşəcək. Onsuz hə, da bu yaratmışdı ilkinvəl bir də çaşqa. Çaşqa? Çaşqa klassik bir, xarik, bir şeydir yəni. Hə, ən asandan başladıq. Xəritəni eşitmişdim amma. Hə, Çaşqanı hə, çox hə, eşidirəm çünki bu siçan hazırlamaq, çaşqa hazırlamaq, onları çox istifadə edən. Telefon iştirəm. qoymaq üçün stoyka yaratmışdı. Ha, hə, ha, hə, filma baxmaq, seriala baxmaq daha da olsun deyə. Ə, <laughs> e, yəni onun daha təkmil variantını yarada bilərsiniz onlayn dərslər üçün. Dərsə qoşulmaq rahat olsun deyə. Bu 3D printerdir. Və 3 ölçülü kompüterdə yaradılmış 3 ölçülü obyektlərin Tinkercad internet üzərindən, brauzer üzərindən işləyir də, düzdür? Kompüterə endirmək fürs var? Yoxdur, hə? Yox, endirmirik, onlayn birbaşa. Hə, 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 o o tip proqramlar yaxşı proqramlardır kompyuterdən çox da böyük bir güc tələb eləmir. Server, yəni bu kompüterdə olan bizə paylanan kompüterlərin gücü o qədər çox deyil. Hə, belə internetin sürəti normal olsa, o problem çaxtmayacaq. Belə 3D obyektlər, 3D obyektlərin çap edilməsi və bu fantastik dərəcədə sürətlə inkişaf edən bir sahədir. Belə bir dənə misal deyim, baxın, bir biznes sahəsi açmısınız, hər hansı bir şey istehsal edirsiniz və Həmin biznes sahəsində istifadə eləməkdən ötrür. Tutaq ki, müəyyən bir məbləğ ödəyib çox bahalı bir dəzgâh gətirmisiniz. Amerikadan sifariş vermişsiniz. Və tutaq ki, onun gəlib çıxması və sair büroavadanlıqların gəlməsi çox vaxt aparır. 4 ay, nə bilim, 6 ay vaxt çəkib. Gətirdiniz, başladınız işləməyə, hər şey yaxşıdır, dəzgâh işləyir, yaxşı pul da qazanırsınız. Və müəyyən bir müddətdən sonra bunun bir detalı xarab oldu. Siz həmin şirkətlə əlaqə saxlayırsınız ki, burada hansısa bir detal xarab olub. Onlar sizə deyirlər ki, istəsən detalı kargo ilə göndərim və ya bunun 3D modelini göndərəm sənə daha ucuz qiymətdən satıb çap elə üzünə qoyuram. Təbii ki, əgər bu detal metaldırsa, bu zaman bu sadə filament, yəni plastik xammalı əridib çap eləyən printerlər sizin işinizi görməyəcək. Metalın işləyən printerlər, 3D printerlər daha baha qiymətə olurlar və elə bir şəraitiniz varsa, məsəl üçün modeli Yəni obyektin detallının özünü almaq əvəzinə onun kompüter variantını alıb daha uyğun qiymətə onu özünüz çap eləyə bilərsiniz. Kinovətəatrlarda dekorasiya, arxa plan fərqli-fərqli dəyişdirilərək onların çapı, onların çapı üçün də 3D printerlərdən istifadə olunur. Sənayeyə maşın qayırma sahəsi, bayaq dediyim kimi, tibb sahəsində protezlər və sair çap olunur. Hətta orqanlar belə çap olunur, yəni eşitdiyim işte, qədər. Arxitektura maketlərinin hazırlanması bu aydın məsələdən uzdurda. Bu da 3D qrafikanın 3D printerlərin daha doğrusu istifadə sahəsi idi ki, mən bundan ev tikənə görmüşəm. YouTube-da video çıxmışdı qarşıma, böyük bir 3D printer düzəltmişdilər və yəni 3D printerlə beton töküldü. Yəni adi beton tökən maşınlar kimi sağa-sola gedib beton töküldü, evin formasına əsasən özü hərəkət edirdi və evi tam özü inşa eləyirdi. Ha, hə, bundan sonrası SketchUp proqramı ilə bağlıdır və burada bəzi önəmli olan şeyləri qoymuşam. İndi burada dayanırıq gedirik SketchUp-a. SketchUp proqramı ilə bağlı adətən bu düymələr düşür. Əvvəllər də həmişə bu düymələrin hansısa birinin mənasını soruşublar. Ona görə mən bunları bir-birinə bura qoymuşam, şəkilləri görürsüz, şəkilin altına nömrələmişəm və izahını da yazmışam. İndi istəyirəm ki, biraz proqramı tanıyaq, bəlkə də istifadə edirsiniz, bilmirəm. Ee, yenə də hər ehtimala qarşı hər dədə bu tapsam, hə, burada. Proqramı bir açsaq, interfeys görünüş nədir, nə deyil, bir tanış olaq, bəzi düymələrə bir nəzər salaq. Bir də çox qarışdırılan hissələr var. Həmin qarışdırılan hissələrlə bağlı danışmaq istəyirəm. Məndə olan versiya 2017 versiyadır. Nəsə təzə və köhnə versiyalar arasında, yəni imtahanda bizi çaşdıracaq qədər bir fərq yoxdur. Ümumi prinsiplər hamsında eynidir. Düymələrin mahiyyəti, məntiqi, proqramın işləmə məntiqi və s bu bir özünə gəlsin SketchUp. Bu arada Google şirkətinə aid olan e, bir proqramdır. Burada bir adam gəlir başdan. E, təzə versiyalarda bunu götürüb qadın qoyublar yerinə. Deməli, e, bu adam burada olmasının bir əhəmiyyəti yoxdur. Niyə görə qoyublar? Məsələn, hər hansı bir obyekti ölçüsüz çəkirsizsə, hazırlayırsınızsa, adamın bu 1.73 nəsə belə bir boyu olmalıdı səhvləmirəmsə bunun. Göçmüşdüm bunun boyunu. E, yəni hər hansı bir obyekt yaradırsınızsa, bu adamı əsas götürəsiz. Onun boyu ilə müqayis eləyəsiniz. Məsələn, bir ev yaradırsınızsa, bundan böyəldin ki, bu adam üstünə girə bilsin. Yəni bu məqsədlə qoyulub. Normalda işə başlayanda bunu bir dənə qeyd edib klavyaturadan delete vurursuz, silinir gedir. Və bu SketchUp proqramının iş sahəsidir. Gördüyünüz kimi burada koordinat oxları var. X, Y, Z deyirik riyaziyyatda, amma burada X, Y, Z getmir. Buna mavi ox deyirlər, bura buna yaşıl ox deyirlər, bunda qırmızı ox deyirlər. Bu şəkildə adlandırırlar bunları. İş sahəsi bu formada dır. Və indi bir-iki dənə əməliyyat eləyirik. Mən bəzi düymələr haqqında sizə məlumat verirəm və bayaq dediyim kimi çox qarışdırılan əməliyyatlar var. Burdakı düymələrə sürətli şəkildə baxsaq, select seçmə aləti kursoru götürür. Bu pozanderizi, parans xətləri üzləri silmək üçündür. Bu qələmdir. Burdan adi xətt və ya freehand necə gəldi əyri-üyrü xətləri götürüb çəkə bilərsiz. Burada bir ə, arc Ayətimiz var. Yarım çevrələr və sair yarım dairələr çəkmək üçün burada shapes düyməsi var ki, burdan da məsələn düzbucaqlar, kvadratlar, e, poligon, altıbucaqlı və ya çəvrə, dairə çəkə bilərsiz. Bu push pull alətidir. Birazdan göstərərəm mahiyyətini. Bundan sonrakılar bu bir də move deyim. Move obyekti götüb ora bura daşmaqdan ötrüdür. O bizləri göstərməliyəm. Belə sözlə izah etmək o qədər də asan deyil, çünki. İlk öncə burdan başlayacağam buradan gəlib bu rectangle bu e, düzbucaqlı alətini götürürəm və koordinat başlanğıcına gəlirəm. Burdan bir dənə düzbucaqlı çəkəcəm. Burada mən bu düzbucaqlını çəkəndə bu sağ aşağı tərəf var, əy. E, saatın üst tərəfi. Burada fiqurun ölçüləri göstəriləcək. Baxın, mən bunu çəkirəm. Bax millimetrlə bu ölçüləri verir bizə. Və buraxıram. Buraxandan sonra yazıram 3000 bir dənə bura nöqtə vergül 3000 yazıram. Bir də enter vururam. Görək qəbul edə bilərmi? Məsə eləmədi deyəsən. Bir də təzədən yoxlayım. Ha. İndi 3000-ə 3000 bir fiqur Çəkdi. Bu heç 3000-ə 3000-in fiquruna oxşanıb. Nədənsə. Bir dənə bunu bir 1600 Bu da 3000-dir. Hə, nəsə alınmadı. Anlamadım səbəbini. Bir dənə təzədən. İndi aldım yəqin ki. Normalda eyni şeyi eladım amma nə isə. Burada bu, bu mezur xədadır. Məsafələri ölçmək üçün istifadə edə bilərsiniz. Bax buradan bura qədər 2753-dür. Bu da alınmayıb. Burdan bura qədər 3000-dir. Ölçün birini götürür, birini götürmür. Mütləq Bir dərs vaxtında aparıram amma bunu mən hər dəfə eləyirəm amma hər dərs bunu alınmadı ki. Sağ aşağı tərəfə baxın, oradan mənim hərəkətimə uyğun şəkildə dostlar görünür. Və bir dənə çalışım görüm. Mən burda ola bilər nöqtə, nöqtə vercüy qoşma nöqtə fərq eləsin. Bu nöqtələri qoydum indi bayaq vercüy qoymuşdum, heç birini işləmədim. Bir əvvəlkisini də işlədir. Dondu ümumiyyətlə. Bu 3000 qəbul edib bunu. Ha, bunu da qəbul edib. Bir dənə belə balaca seçək. nöqtə vergülü gəldə 20. Belə, bunu çəkdik, ölçüləri sağ tərəfdən düzəltdik. Hal-hazırda bu bir kvadratdır. Təbii ki, bunun kvadrat kimi e, görünməsi üçün tam üstən baxmalıyıq buna. Yandan baxanda tam kvadrat olduğunu hiss etmək ola bilər ki, çətin olsun. Hə, bu arada istifadə etdiyim fiqur burada qarışıq gədəsəm orbit fiqurudur. Obyektin ətrafında fırlanmaq deməkdir. Burada yanda pan aləti var. Obyektin ətrafında kameranı üfüqi və şaquli hərəkət etdirməkdən öçrüdür. Burada çox önəmli, bax qarışdırılan hissələr demişdim. Ən önəmli qarışdırılan hissə budur. Eee, SketchUp proqramında belə bir şey qəbul olunub. Deyir ki, obyekt heç bir yerə tərpənmir. Yəni baxın, obyekti yaxınlaşdırmaq, uzaqlaşdırmaq deyə bir şey yoxdur. Deyir ki, obyekt ordadır. Sən ona yaxınlaşırsan və sən ondan uzaqlaşırsan. Kameranı yaxınlaşdırırsan, kameranı uzaqlaşdırırsan. Bax bunu obyekti fırlatmaq deyil deyir bu. Obyekt orada dayanır. Grammatikən yəni, ən düzdür də bu koordinat başlanğıcınızdsa obyekt burdadır də bura yaxşıb də yəni. Deyir ki, sən onun ətrafında kameranı fıradırsan. Obyekt ordadır. Obyektə svira yetməyib. Və pan düyməsi, pan düyməsi üfüqi şaquli kameranı üfüqi və şaquli hərəkətlətdirirsən deyir. Bax bu ən əhəmiyyətli məsələlərdən biridir. Yəni qəbul olunan şey nədir? Bu evdir, obyekt nədir? Artıq bu yerin üstündədir. Normalda adi həyatda olduğu kimi də Biz evə gedib yaxından baxarıq, sağdan, soldan baxarıq. Amma evə yaxınlaşdırmırıq ki, özümüz ona yaxınlaşırıq. Burada deyir ki, bu obyekt onun kimidir. Burada bu kuşpul bu alətimlə göstərim, yəqin ki, ikiləvəl düşmüşdü. Eee, nəzəri sual, müstəvi fiqurlarına 3 üç ölçü, üçüncü ölçünü vermək, müstəvi fiqurların fəza fiqurlarına çevirmək üçün. Sadəcə bunun üstünə yərisiniz, bunu tutub belə çəkirsiz. Məsələn, 3 metrdə bunun belə hündürlüyü olsun. 3 metr 3000 yazdım və enteri vurdum. Hündürlüyünü avtomatik düzəltdi. Digər üzləri də belə məsələn çəkib böyüdə bilərsiz bu şəkildə. Control Z ilə qaytardım. Bu hansı alət idi? Bu idi. Push pull alət idi. İndi digər bir vacib məsələ. Orbitə gedirəm. Bunu belə fıradıram. Biraz bura yaxınlaşıram. Gəlib burdan qələmi götürürəm. Line xətt. Və qələmi bax bu xəttin üstündə gəzdirirəm. Tam mərkəzə gələndə bax belə parlaq yaşlımtılı bir rəng kəmərlə gəlir və buradan belə tutub gedirəm düz. Fikir verin bu xəttin rənginə baxın. Xəttin rəngi yaşıldı. Yaşıl oxlan bir gedirsən deyir. Biraz belə gətirsəm qaralır rəngi. Belə gəldim. Yaşıl oxlan bir və getdim bax o bir tərəfin mərkəzinə. Burda buraxıram tam ortadan bir daxil xətt çəkmiş oluram. Və məsəl üçün eyni şeyi buradan da eləmək olar. Bax belə gəldim də qırmızı göstərir xətti. Aşağıdakı xəttə baxın. Qırmızı oxlan bir gedirsən onu göstərmək istəyir bununla. Kontrol Z ilə geri qaydaq. Burdan select alətini götürürəm. Bunu seçirəm. Orbitə keçirəm, biraz belə qaldırıram və gəlirəm bu move düyməsi var idi. Move düyməsini götürürəm. Gəlib bunu tuturam, belə yuxarıya doğru qaldırıram. Yuxarıya qaldıranda bir dənə qırıq-qırıq xətt var idi, görürsüz? Deyir ki, 10 blue axis. Göy xəttlə, göy oxu ilə bərabər qalxırsan deyir. Yəni bu perə məsəl üçün çəksəm deformasiya olunur axı dam. Evin damını tutaq düzəltmək istəyirəm. Bax belə göy xəttləm bir gedəndə düz deformasiya olunmadan qaldırmış olursan. Və bunu da burda buraxdı. Belə. Təzədən orbitə keçək və belə bir şey qur. Yaratmış oldum. İndi bir çılanı düyməni göstərəcəm sizə. Deməli buna aşağıdan belə yaxınlaşdıran burada bir offset adında düyməmiz var. Üzləri balacalaşdırıb böyük mətnə ötürdüm. Bax bunun belə kənarından tuturam. Tuta bilsəm. Buralardan. Belə içəriyə doğru yığdım bir az. Belə bir şey 2 dənə müstəqil üz yarandı. Bax biri burada, biri burada. Bundan sonra keçək orbitə. Bunu belə bir biraz fıradaq və puşpula gəlirəm. Bax burdan tutub belə yuxarıya doğru qaldırıram. Bunda bir 2800 deyək. 3000 ildə hündürlüyü 2800 deyirəm və orbitə keçirəm ospərə bir evin damına çıxıntı verdim. Bu şəkildə bir çıxıntı. Bu da təxminən belə əməliyyatlardan əsər istifadə olunan bir düymədir. Və başqa burdan nə göstərə bilərəm? Move obyektin yerini dəyişir. Bu bunu toxunmaq istəmirəm, amma misal üçün burada tutaq ki belə bir obyektimiz var. Bunu gəlib select düyməsi vasitəsilə qeyd eləyib Movduy massavisi vasitəsilə götürüb bir yerdən başqa bir yerə apara bilərsiz. Budur. Sonra obyekti rotate döndərmək. Bu Paint proqramında da var. Obyekti əymək, bükmək, döndərmək. Obyekti müəyyən bir bucaq ətrafında belə fıradır, baxın. Belə döndərdi. Onun kimi. Elətdən sildim. Sonra gəlik bu skala məsələsinə. Biraz miqyas azaldım. Mansun təkərin belə irəli geri eləməklə miqyası dəyişdirə bilirsiz. Orbisə də keçək, biraz bunu belə eləyək. Pana keçək, biraz yuxarı qaldıraq. Selectə gəlirəm, bunu belə bir ümumi seçirəm. Seçəndən sonra burada şkalanı götürürəm. Bax belə bir şey olur. Bunu belə tutub böyüdürəm və ya balacalaşdırıram, baxın. Obyekti bütöv. Control Z ilə qaytardım geri. Və sonra nəyimiz var? Mənzurkamız var. Məsələn, tutaq ki, burdan bura qədər olan məsafə 2830. Belə. Və ya burdan bura qədər olan məsafə 3000. Bu şəkildə. Burada tekst düyməmiz var, mətn qutusu əlavə etmək üçün. Nə üçün istifadə edə bilərik? Məsələn, bax buranın uzunluğunu istəyirəm göstərsin. 3000 mm bura yazdı. Buranın hündürlüyünü göstərsin, məsələn. Belə. 2800 bura yazdı. Məsələn buranı göstərsin mənə. Gəlirəm bura. 3000-i bura yazdı. Bax bu formadadır. Ölçüləri göstərir və ya başqa mətndə özünüz yaza bilərsiniz təbii ki, içinə. Rəngləyə bilərsiniz. Bu, eee, vedrəni götürəndə paint. Burada müxtəlif sağ tərəfdə çıxan dekorlar və s.i var. Məsələn divar dekorları var, müxtəlif metal dekorları var. Burada yenə qapılara və s.i vermək üçün müxtəlif çexsdlər, rənglər. Belə ayrı-ayrı fərqli-fərqli, e, müxtəlif şeylər açılır. Pəncərə formaları. Hə, dam örtüyü məsəl üçün. Bunu belə damını bu şəkildə vurduq, tutaq ki. Belə bir şeydir. Və sağa doğru gəlirik Orbit Pan, bu miqyas düyməsi. Miqyas düyməsi biraz fərqlidir, maraqlı işdir burada. Digər proqramlardan fərqlidir bizim öyrətdiyimiz proqramlardan. Bax sol düyməni sıxıram, belə aşağıya doğru aparanda uzaqlaşır. Yuxarıya doğru gətirəndə böyüyür. Belə əcayib bir şeydir. Aşağıya, yuxarıya, aşağıya, yuxarıya. Sağa, sola gələndə heç bir şey olmur. Aşağıya, yuxarıya gedəndə belə böyüb balacalaşır. Onun yandakı düyməni götürəndə belə tam ekranın sərhədi qədər böyüyür. Yəni məsəl üçün belə balacalaşdırmısınız, bunu bir də vurursunuz, tam ekrana yerləşdirir figür. Və sağlam düymələrdə normalda internet üzərindən işdir. Üçlü obyektləri götürüb bura atmaq, istifadə etmək hazır. Məsələn, müxtəlif modellər, divan, kreslo belə şeylər çıxarır. Bunları istifadə edə bilərsiniz. Və indi miqyası biraz azaldaq. Keçirik artıq işin nəzəri tərəfinə. Vəmli olan şeylərin hamısını danışdım əslində. Burada düymələri bir-bir qoymuşam və e, açılışını yazmışam. Siz burdakı terminlərə diqqətliyin. Select obyektləri seçilməsi üçündür. Raise də sil ki, pozan obyektlər silir. Bax bu formada. Və ya tutaq ki, geldik bura. E, deməli 10 10 skala ölçüsü seçilmiş obyektin miqyasını və ölçüsünü dəyişir. Bayaq göstərdim böyüdüb balacalaşdırmaq. Və məsələn 11 bu məsafələri ölçmək üçündür. Məsafələri ölçür. Məsələn 12 tekst, mətn etiketi çəkir. 13 içini rəngləmə doldurur üzləri vəsait. Məsələn orbit Bax, modelin orbitində ətrafında kamera görüntüsünü fırladır. Baq, dediyim şeydir bax. Obyekti hərəkət elətdirmirsən. Obyekt orada qalırsən, sən obyektin ətrafında fırlanırsan. Pan kamera görüntüsünü şaquli və ya üfüqi fırladır. Bax, bulardır. Zoom miqyas. Modeli bütün aşağıdakıda miqyas ölçüsü, modeli bütün göstə, bütün göstərmək üçün ekranı sıxdırır. Və bir çox obyektlərin yaradılması üçün SketchUp proqramında layer rectangle, circle, arc nəzərdə tutub. Ki bunlara deyirlər qrafika primitivlər və ya qrafik primitivlər. Yəni bir çox obyektləri yaradanda təməl olaraq bunlardan istifadə edirlər. Məsəl üçün biz bayaq düzbucaqlı alətidən və xətt line alətindən istifadə etdik obyektimizi yaradanda. Gəldik bura. SketchUp proqramında bunlar da keçən il də qəbul davayıdı, əvvəlki dərsdə də düşmüşdü bu anlayışlardan suallar. Ə tillər və üzlər. Üzü bilirsiniz də, üz buradadır və ya buradadır. Bunlar üzlərdir. Tillər tillərdə bu kənardakı xətlərdir. Kənardakı xətlər. Burdakı e, yazılı məlumatların mahiyyəti nədir? Tillər həmişə düz olur. Yəni bu xətlər düzdür. Tillərin qalınlığı yoxdur. Sadəcə bizə göstərmək üçün ötür bu var. Bu xətlər. Tillər görünməyə bilər. Bu tillərin yoxluğu mənasına gəlmir. Bunu bir dəfə əvvələ qaydıram bu tillərlə bağlı. Bax sol tərəfdə görürsüz bu tillərin hamısı görsənir. Normalda SketchUp kimi bir proqramda yığıb bu bişik şey amma renderdən sonra tillər yoxdur, görünmür. Yəni deyir ki, tilləri görsənməyə bilər, amma onlar var, yəni o obyektin təmaalı mə o tillər təşkil edir. Obyektin təmaalı onlar yaradıb, yəni. Tillərsiz üz olmur. Birazdan bunu göstərəcəm. Üzlər həmişə müstəvi şəkildə olur, düz, müstəvi. Üzlərin qalınlığı olmur. Tillərsiz üz olmur nə deməkdir? Əgər SketchUp proqramında hər hansı bir fiqur çəksəs, məsələn belə Bu fiqur 4 dənə tildən və 1 dənə üzdən ibarətdir. Bu tillərin hər hansı birini seçsəsən, bunu seçdim. Və delete düyməsi ilə onu silsəsən, bax üz də silinir. Yəni buna görə deyir ki, tillərsiz üz olmur. Üzü əhatə edən tillər olmalıdır. Control Z-nə qaytardım. Bax bunda elə mahiyyəti budur. Nəzəri məlumatlardır və gəldik artıq mövzunun sonuna. Bu videoları mən sizə göndərəcəyəm. Deməli, qrafik redaktorlar, raster, vektor, 3D bununla işimiz yoxdur. Bunu göndərməyəcəm. Paint qrafik redaktorunda bəzi əməliyyatlar və s., ayırdönlərmə, əymə. Bunun ayrıca bir videosunu hazırlamışam. Eee, buna baxarsınız. SketchUp proqramına giriş və ilkin anlayışlar. Bir çox şeyləri göstərdim. Bunu da göndərəcəyəm sizə. Səs bu dərsin videosundan əlavə ona da baxarsınız. İndi videonu saxlamağımdan əvvəl nəsə vacib videoda olmasını istədiyiniz, soruşmaq istədiyiniz bir şey varsa deyin. Mövzu ilə bağlı. Yani videoya düşsün. İstersizse. Önemli bir şey. Yoksa videonu saxlayıram.